Boris Zelinski abş kongresində çıxış edib. İsrailin baş naziri Benyamin Netanyahu yeni koalisya hökumətini vurduğunu bəyan edib. Bəxtiyar Haciyev 8-ci gündür Şəhiz təzirxanasında azadlıq aksiyası keçirir. İndi isə daha ətraflı Ukrayna prezidenti Volodimir Zelenski çərşənbə günü Vaşinqtona səfəri çərçivəsində Abş konqresinin birgə iclasında çıxış edib. O çıxışı zamanı bildirib ki, Ukraynanın mübarizəsi gələcək nəsillərin hansı dünyada yaşayacağını müəyyənləşdirəcək. Against all odds Hər şeyə rəğmən, bütün fəlakətlərə baxmayaraq Ukrayna yığılmadı. Ukrayna yaşayır və gözlüdür deyə Zelenski çıxışında bildirib. Sizin maliyanız xeyriyyəçilik deyil deyə Zelenski Konqressə əmin edib. Bu həm məşlətli şəkildə yaşadığımız qlobal tərifəslilik və demokratiyaya sərmayədir deyə əlavə edib. Zelenski nitqini Ukraynanın şərqində Kiyev qüvələrinin aylardır şiddətli döyüşlər apardığı Bakhmut şəhərini Ukraynalı müdafiəçiləri tərəfindən ona verilmiş döyüş bayrağını Konqresə təqdim edərək yekunlaşdırıb. Bunun əvəzində Nümayəndələr Palatasının spikeri Nancy Pelosi ona çərşənbə günü Kapitoly binasının üzərində dalğalanan abış bayrağını hədiyyə edib. Bundan əvvəl abış prezidenti Joe Biden Rusiyanın fevral ayında hərbi müdaxiləyə başlamasından sonra Ukraynadan xarizə ilk dəfə səfər edən Zelenskinin Ağ Evdə qəbul edib. You know, it's an honor to be by your side in united defense against what is a brutal brutal. İki lider görüşdən sonra Ağevdə birgə mətbuat konfransı keçiriblər. Mətbuat konfransının başlamasından əvvəl ABŞ prezidenti Ukrayna xalqının 300 gündür Rusiyanın təcavüzünə qarşı qəhrəmancasına müharibə apardığını qeyd edib. Biden ABŞ müttəfiqləri və dünya üzrə tərəfdaşlarının Ukrayna xalqına və onun Ukrayna silahlı qüvvələrinə göstərdiyi yardımı vurğulayıb. Rusiya qarşı prezidenti olmayan sankslar və ixracə nəzarət Kremlinin amansız müharibəni aparmasını çətinləşdirir. 50-dən çox ölkə Ukraynaya 2000-ə yaxın tank və zirehli texnika, 800-dən çox artilleriya sistemi və 2 milyondan çox artiller resursu ilə təchiz edib, deyə Bayden əlavə edib. Öz növbəsində Vladimir Zelenski ABŞ administrasiyasına Vaşinqtona bu tarixi səfərə etmək imkanını və Amerika xalqının Ukraynaya göstərdiyi böyük dəstəyə görə bir daha təşəkkürünü bildirib. Zelenski qeyd edib ki, şəxsən prezident Baydenin və Amerikalı qanunvericilərin dəstəyi onun ölkəsi üçün çox vacibdir. Zelenski ABŞ-ın yeni hərbi yardımının Ukrayna səmasına və Ukrayna şəhərlərinin müdafiəsi üçün böyük əhəmiyyətə malik olacağını deyib. Birləşmiş Ştatların bu investisiyanın hər bir dolları qlobal təhlükəsizlinin möhkəmləndirilməsinə yönələcək deyə Ukrayna lideri qeyd edib. Zelenskyy'nin Vaşinqton'a səfəri, Konqresdə güc balansının dəyişikliklərinin baş verməsinə əvvalə təsadüf edir. Yanvar ayında Konqresin Nümayəndələr Palatasına nəzarət edəcək respublikuslar Ukrayna yardım məsələsini daha da diqqətlə nəzərdən keçirməyi niyyətində olduqlarını bildiriblər. Ukrayina prezidenti mətbuat konfransında Abş konqresində balansın dəyişməsindən əsla olmayaraq Ukrayna və ölkənin azadlıq uğrunda mübarizəsinə dəstəyini davam etdirəcəyini əmin olduğunu bildirib. 45 milyard dollar. İsrailin təyin edilmiş baş naziri Benyamin Netanyahu çərşənbə günü axşam uğurla yeni koalisyon hökumətini qurduğunu bildirib. O sağçı hökumətin başçısı kimi hakimiyyətə qayıtması üçün zəmin yaratdığını bəyan edib. Netanyahu bu barədə açıqlamasını prezident Isaac Herzoga telefonla seçə yarışına verilən son mühletə bir neçə dəqiqə qalmış verib. Netanyahuun Likud partiyası onun gülümsəyən qısa videosunu və söhbətinin səs yazısını yayımlayıb. Sizə bəyan etmək istədim ki, seçicilərdə aldığımız həretamız ictimai dəstək sayəsində bütün İsrail vətəndaşlarının qayğıсына qalacaq bir hökumət qurmağa müvəffəq olduqum deyə Netanyahu bildirir. Bu addım Netanyahuun Likud partiyası və hökumətli bölüşməsini yekunlaşdırmalı olan tərəfdaşları ilə həftələrdir davam edən çox çətin danışıqlardan sonra atılıb. Buna baxmayaraq, Netanyahu prosesi mümkün qədər tez gələn həftə başa çatdırmaq niyyətində olduğunu bildirib. Onand içmə mərasiminin tarixi hələ açıqlanmır. Uğur qazansa belə, Netanyahuun qarşısında çətin bir vəzifə durur. O, dramatik dəyişikliklərə təkan verəcək, İsrail simayətinin böyük bir hissəsini özündən uzaqlaşdıran, Fələstinlilərlə münaqişə riskini artıran və İsraili ən yaxşı tərəfdaşları Əbşo Amerika Yahudizmasi ilə qarşıdurmaya səbəb ola biləcək ifrad sağçı və ultra pravoslav tərəfdarları üstünü təşkil etdi, koalisiyaya rəhbərlik edəcək. Netanyahu İsrail siyasətinin ən mübahisəli fiqurlarının bəziləri ilə razılığa gəlib. Bir vaxtlar Xiləyə təhrik etməkdə və terror təşkilatını dəstəkləməkdə təsirlidir bilinən Itamar Ben-Gvir təlkişli naziri təyin edilib. O polis qüvvələrinə rəhbərlik edəcək. Onun namizəd yoldaşı İsrailin işğal etdiyi əraziləri ilhaq etməli olduğuna inanan Yordan çayının qərb sahilindəki köçkünlərinin lideri Bezalel Smotrich maliyyə naziri vəzifəsi ilə yanaşı, Yordan çayının qərb sahilində yaşayan məntəqələrin tikintisi ilə bağlı geniş səlahiyyətləri almağa hazırlaşır. Netanyahu'nun digər müttəfiqi, LGBTQ-ya qarşı olan kiçik dini fraksiyanın rəhbəri Aviva Maoz əlkənin milli təhsil sisteminin bəzi hissələrinə nəzarətə verilib. ABŞ-da məşhur olan Yahudilərin liberal cərəyanlarına açıq şəkildə qarşı olan Maoz həm də Yahudilərin kimliyinin naziri müavini təyin edilib. Həbərlərin izləməi Fail Bəxtiyar Haciyev artıq 8-ci gündür ki, Bakı Bir Sağlıq İnstitutu Təzədilxanasında azadlıq aksiyası keçirir. Dekabrın 22-sində ona baş çəkən vəkil Cavad Cavadov bildirir ki, artıq onun səhhətində problemlər yaranır. Bəxtiyar bildirdi ki, bu gün dekabrın 22-sində təzyiqi aşağı olub, hərarəti isə 35-ə enib. Nəbzi 76-dır. Gün ərzində daha yarım kilo arıqlayıb, çəkisi 79,5 qramə enib. Beləliklə artıq 5 kq çəkitirib deyə vəkil Cavad Cavadov bildirir. Vəkilin sözlərinə görə o zəiflikdən bəzən tarazlığını itirir və yıxılmamaq üçün özünü saxlayır. Onun deməsinə görə ancaq o azlıq aksiyasını dayandırmaq fikrində olmadığını bildirib. Cavadovun sözlərinə görə Bəxtiyar Haciyev dekabrın 22-sində təcridxananın sanitar hissəsinə köçürülüb. Vəkil onu da bildirir ki, dekabrın 23-də Baş Aşgəlibəyşə məhkəməsində Fəalın evdustoqlığına buraxılmaməsi ilə bağlı şahidinə baxılacaq. Biz Apliyəşə məhkəməsinin həbs qəti imkan tədbirini dəyişəcəyini gözləyirik deyə Cavadov deyib. Onun sözlərinə görə Haciyevə qarşı irəiləşdirilən uydurma ittihamlar belə buna imkan yaradır. Haciyev qaldırılan ittihamlarla bağlı təqsirli bilinərsə 1 il yarımadək həbs təhlükəçiliyi ilə üzləşə bilər. Ümid edirik ki, məhkəmə həbs qərarındağ verəcək deyə vəkil bildirib. Məsələ ilə bağlı penitensiar xidmət və başqa rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. ABŞ Dövlət Departamenti və bəzi beynəlxalq təşkilatlar Azərbaycan hökumətini Gənc Fəğli azadlığa buraxmağa çağırırlar. Xatladar ki, dekabrın 9-da Baş Şəhər və Ərəxan Məhkəməsi İsmail Fəal Bəxtiyar Haciyevi 1 ay 20 gün müddətinə həbs edib. Fəal xuliqanlıq və məhkəməyə hörmətsizlikdə ittiham olunur. Dünyaya baxış proqramımız desiniz. Rusiya prezidenti Vladimir Putin bazar ertəsi Belarusa səfər edib. Kiev rəsmiləri və başqaları bunu diktator Aleksandr Lukaşenkoya Belarusdan quru hücuma qoşulmaq üçün təzyiq zəhdi kimi qiymətləndirir. Ukrayna ordusu artıq qaylardır ki, belə bir ssenariya hazırlanır. Ukrainanın əsas müdafiə xətlərindən biri olan 0 nöqtəsində Belarus sərhəd keçid məntəqəsini görə bilərsiniz. Bura keçə bilmək üçün əməkdaşlarımız Ukrayna hərbiçilərinə arxasınca düz bir xəttlə irəliləməlidir. Çünki iki ölkəni birləşdirən əsas yol indi minalarla örtülüb. Xəttdən kənara çıxmaq ölümcül ola bilər. Yerli ərazi müdafiə briqadasının komandiri Aleksandr Tsis bildirir ki, Ukrayna qüvvələri Rusiyanın fevralın 24-də hərbi müdaxiləsindən sonra Belarusdan mümkün hücuma hazırlaşırlar. Biz bu gün bir orqanizm kimi və hər kəs hansı addımı atacağını və necə manevr edəcəyini bilir. Onun sözlərinə görə Ukrayna qüvvələri ölkəni müdafiə edə biləciklərini arxaındırlar. Mən yerli əhali və yerli hökmət tərəfindən inanılmaz dəstək alırıq. Biz partnyorlarımızdan hərbi texnika baxımından böyük dəstək alırıq. Əskərlərimizi hazırlayırıq ki, hazır olaq. Ukraynanın partnyorları Polkovnik Anton Fedlovski Ukrayna kiçiyə şüfatının Belarus ordusunu hücum əməliyyatı üçün nəzərdə tutulmadığı ilə bağlı qiymətləndirməsini bölüşüb. Ancaq Ukraynalılar hücum manevr riskinə laqeyd yanaşmırlar. Belarus, Rusiya qüvvələri ilə koordinasiyada zərbələr endirə bilər və Ukraynalılar da özlərini buna hazırlayırlar. Sərhəddə vəziyyət nəzarət altındadır. Yerli topoqrafiya səbəbi ilə Belarusdan Ukraynaya quru yolu ilə keçmək demək olar ki qeyri-mümkündür. <Sessizlik> Belarusla sərhəd bölüşən Rivne vilayətinin qubernatoru Vitali Kovol bu reallığı yerində izah edib. Вот вы бачите зліва сторони це Зördünüz kimi solda bataqlıqlar var. Onları kəsmək mümkün deyil. Onlardan 92 kilometr boyunca var. Yəni düşmən başa düşməlidir ki, təbiətə və əlaha qalib gələ bilməz. Bu bataqlıqlar bizə kömək edir. Bundan əlavə, bölgədə mindən çox kişi və böyük körplər olan çaylarımız var və onlar bizim üçün təbii müdafiə rolunu oynayır. <yüksiyonlu> Ukrayna və Belarus 100 kilometrlik sərhəd bölüşür. Rusiya qüvvələri fevral ayında Ukraynanın paytaxtı Kiyevə hücum etmək üçün Belarusdan meydan çəkimi istifadə edib. Hərbi müdaxilə başlayandan bəri Belarus ərazisi hərbi logistika və hərəkətlərin atılması üçün bazaya çevrilib. Birləşmiş Millətlər Təhlükəsizlik və Müdafiə Şurasının katib V Aleksey Danilov Amerikanın səsinə bildirib ki, Ukrayna hökuməti təhlükəyə ciddi yanaşır. Riziki isnuut. Risklər var. Biz heç vaxt onların əhəmiyyətini azaltmamışıq. Məsələ ondadır ki, hazırda Rusiya Federasiyası Belarusu işğal edir. Biz Belarusla daxil olmaqla istənilən ssenariyə hazırlıq. İndi kimi Belarus hakimiyyəti quru qoşunları ilə Ukraynaya birbaşa müdaxilə etməkdən çəkinirdi, amma bu hər an dəyişə bilər. Bu gün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin proqramlarını bizim veb saytımız amerikaninsesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuatda çıxış məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi amerikaninsesi yazıb axtara bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Günəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayım almaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerika səsinin efirindən mən Bayram İscəndərov. Bu gün sizinlə sağollaşıram. Hələlik.